İyulun 3-də Saatlı rayonunun Nabatkənd, Çolpukənd və Orta Muğan kəndlərinin bir qrup əhalisi etiraz aksiyası keçirtməyə cəhd göstərib. Onlar su verilməsi tələbi ilə Bakıya gedən magistral yolu bağlamağa çalışıblar. Bu haqda aksiya iştirakçıları məlumat verib. Aksiyacılardan biri deyib, aylarla su üzü görmürük, nə təsərrüfatımızı sulaya bilirik, nə içməyə, nə də əl üzümüzü yumağa su tapa bilirik. Yay aylarıdır, istidir, nə qədər dözmək olar, bizə su verilsin. Sakinlər bildirib ki, rayonda su problemi artıq 2 ildən çoxdur başlayıb. Saatlıda və ətraf rayonlarda bəzi kəndlərin örüş torpaqlarını əkinçilik üçün verdilər. 100 hektar torpaq əkinçiliyə verildiyi üçün indi su çatmır. Rayona verilən suyun həcmi dəyişməyib, amma su əkinlərə görə daha çox xərclənir. Ona görə su problemi yaranıb. Son aylar isə su problemi dözülməz olub. Daha sonra aksiya iştirakçıları Saatlı rayon icra hakimiyyətinin binasına yürüyüş edərək orada aksiyanı davam etməyə cəhd göstəriblər. Hadisə yerinə polis qüvvələri cəlb edilib. Etirazçılardan saxlanılan olmayıb. Aksiya insidentsiz başa çatıb. Problemlə bağlı rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Hamle eyle. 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 H